İrandan Azərbaycan ərazisində müvəqqəti yerləşmiş Rusiya sülh məramlılarının nəzarət etdiyi əraziyə qanunsuz yüklərin daşınmasının qarşısının alınması ilə bağlı polisin qurduğu postdan video görüntülər yayılıb. Görüntülərdə artıq Daxili İşlər Nazirliyinin Çevik Polis Alay əməkdaşlarının Görüz Qafan yolu üzərində qurulan postda xidmət etdiyi məlum olur. Sözgedən postda beton lövhələrlə maniyələr yaradılıb. Burada İrandan Ermənistana, oradan isə Azərbaycanın Qubadlı rayonunun ərazisindən keçən yük maşınlarına nəzarət olunur. Bildirilir ki, maşınların daşıdığı yüklər yoxlanıldıqdan sonra onların hərəkətinə icazə verilir. İçərisində qadağan olunmuş yüklər olan avtomobillər isə geri qaytarılır.